Cəlləbət rayonunda 8 Noyabr zəfər günü münasibəti ilə silsilə tədbirlər davam etməkdədir. Tədbirlərin davamı olaraq Cəlləbət rayonu Heydər Əliyev prospektində ağacəkma aksiyası keçirilib. Ağacların əkilməsi üçün nəzərdə tutulan ərazi əkin üçün hazır vəziyyətə gətirilib. Əraziyə 300 eldar şam ağacı əkilib. Əkilən ağaclar suvarılıb, aqrotexniki qulluq göstərilib. Ağacəkmə aksiyasında rayon icra hakimiyyətinin rəsmiləri, hüquq mühafizə orqanlarının rəhbərləri, rayonun idarə, müəssisə və təşkilatlarının kollektivləri eləcə də iqtisai nümayəndələri iştirak ediblər. Rəhmiyyə Hüseynova, İlqar Mustafaev, Dünya TV